Kür çayına Şirvan şəhəri Bayramlı qəsəbə sərayisindən keçən hissəsində 13 yaşlı uşağın meydi tapılıb. Referansazın xəbərinə görə mayın 24-də Şirvan sakini 2010-cu il təvəllüdlü İskəndarov Yusif Ramil oğlu Kürdə çimərkən boğulub. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Kür çayına Şirvan şəhərində Bayramlı qəsəbə sərayisində keçən hissəsində bir nəfər az yaşlının batması barədə ilkin məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə xidmətinin dalğıc axtarış qrupu axtarışlara cəlb olunub. Bir müddət əvvəl az yaşlının meydi batdığı yerdən 10 km aralıda tapılaraq adiyyat üzrə təhvil verilib.